değil ya. Ay seni sakla. Bu günleri Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Azərbaycan Regional Mədəniyyət İdarəsinin İmamqulbəy, Azərbaycan Rayon İmamqulbəy Kənd Qrubunun müdürü Süleymanova Gülsarə Məhəmməd qızı tərəfindən Zəfər Bayramı günü münasibəti ilə tədbir təşkil edilibdir. Tədbirdə İmamqulbəyli kənd tam orta məktəbin şagirdləri, müəllimləri və şəhid anaları, şəhid ataları, şəhid ailələri, qazilər iştirak edir, kənd cəmaatı iştirak edir və bu tədbirlə bağlı belə bir təşkilatçılıq etdiyinə görə Gülsara müəlliməyə təşəkkürümüzü bildiririk. Çox sağ olsun, var olsun deyirik ki, hər dəfə belə tədbirləri həyata keçirməkdə aktiv, fəal iştirak edir. Allah sizdən də razı olsun. Qeydələğa qardaşımız, bizim könüllü hər zaman Mehman qardaşımız Hindar qəsəbəsindən hər ikisinin övladı, Seyid Əlağanın bir övladı, Mehman qardaşımızın iki övladı 40 günlük vətən müharibəsinin iştirakçısı olubdular. Və müharibə başlayandan mən deməyim, elə 2016-cı ildən bəri mən rayona köçəndən bunlar könüllü olaraq tədbirlərdə iştirak edirlər. Təşəkkürümüzü edirik. Seyid Əlağan, sizin iki övladınız? Hər ikisinin iki övladı, üzr istəyirəm. Hər ikisinin iki övladı 44 günlük vətən müharibəsinin iştirakçısı olubdur. Allah razı olsun sizlərdən, çox sağ olun, var olun. İnşallah elə biz həmişə sizinləyik, həmişə də bir olub bütün tədbirlərdə iştirak edəcəyik inşallah. Ağcabədli Regional Mədəniyyət İdarəsinin nəzdində fəaliyyət göstərən İmamqulbəyli Kənd Klubu, İmamqulbəyli Kənd Şəhid Sadıq Kərimovun adını daşıyan məktəbin kollektivi ilə birlikdə hazırladığı 44 günlük qanlı gün və onun Qızıl Zəfəri adlı tədbirimizi açıq elan edirəm. 2020-ci il 27 sentyabrda düşmənin növbəti təxribatı nəticəsində Müzəffər ordumuzun qətiyyətlə əks hücumu ilə başlanan ikinci vətən müharibəsi noyabr ayının 10-da tarixi zəfərimizlə yekunlaşdı. Xahiş edirəm, gəlin şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad edək. Thank you.
son koydu. Bugün burada İmam Gülbəli Kənd Məktəbi, İcra Nümayəndəliyi, Səhiyyə və Mədəniyyət müəssisələri iştirak edir. Tədbirimizə yaxın kəndlərdən şəhid yaxınları və valideynləri gəliblər. Mən üzümü onlara tutub deyirəm. Bu zəfəri sizin övladlarınıza və sizə borçluyum. İndi də çıxış üçün sözü verək İmam Gülbəli Kənd İcra Nümayəndəsi və 2-ci Vətən Müharibəsi iştirakçısı Xaliq müəllimə. Hər biriniz xoş gəlmişsiniz. Hər birinizə gəldiyiniz üçün təşəkkür edirəm. Bugün 8 noyabr Azərbaycan tarixinin ən unutulmaz günlərindən biridir, ən müqəddəs bayramlarımızdan biridir. Allah'a şükürlər olsun ki, həm 1-ci Qarabağ müharibəsində, həm 2-ci Qarabağ müharibəsi şəhidlərimizin heç birinin qanı yerdə qalmadı. Bunu da şəhidlərimizə borçluyuq. Bir daha hər birinizə təşəkkür edirəm gəldiyiniz üçün. Sağ olun, var olun. Rəşadətli ordumuz Qarabağı addım addım irəliləyirdi. 44 günlük haqq savaşında vətən torpağı azadlığa qovuşsun. Ata-babalarımızın ruhu şad olsun. Gələcək nəsillərimizdən xəcalət çəkməyək deyə öz qanları ilə tarix yazdılar Qarabağımızda. Xilas etdilər Qarabağı. İndi də çıxış üçün sözü verək İmam Gülbəli Kənd şəhid atası Elman dayıya. Hamınız xoş gəlmişsiniz. Bu şəhidlər bir Ermanın ya Mahirin ya Rusların deyil, ya Qabilin deyil. Bu şəhidlər bu kəndin hamımızın balasıdır. Allahdan arzu edək ki, Allah bir də bizim əqrəbələrimizə, baladalarımıza, körpələrimizə müharibə qismət eləməz. Hamınıza sağ ol deyirəm. Sizlər sağ olun. Onu da qeyd edim ki, İmam Gülbəli kəndi 92-94-cü ildə 5 dənə şəhid veribdir. Bu şəhidlərdən biri də Röyaldır ki, bugün onun atası bizim tədbirimizə gəlir. Çox sağ olsun, Allah razı olsun sizlərdən. Xalqımız bu birliyi azğın düşmənin bir az da azğınlaşdırdı. Ordumuza gücü çatmayan mənfurlar Bərdəni, Ağcabəddini, Tərtəri, diz sakinlərini ateşə tutdu. Gəncədə yüzlərlə günahsız insanların dəhşətli şəkildə ölümünə səbəb oldu. Müzəffər ordumuz günahsız insanların qısasını erməni azğınlarından aldı. Xalqımıza oktyabr ayının 17-sində ikinci zəfər müjdəsi gəldi. Sözü verək şəhid Elşənin atasına. Çox sağ olun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allahdan arz edirəm ki, həməşə Azərbaycanın bayrağı uca olsun. Çox sağ olun. Minnətdarım. Gəlirdi. Lakin xalqımız sarsılmadı, susmadı. İgid oğullar doğulub vətən yağı düşməndən qorunsun. Ana-baba qeyrəti çəksin dedilər. 4 oktyabr. Ön cəmpədə xalqımızın ilk müjdəli xəbərini aldıq. Cəbrayıl, sən azadsan. İndi də çıxış üçün sözü verək Allah verdiyi ev Rövşənin anası Güreyş Anaya. Oğlum, Allah köməyiniz olsun. Biz fəxr eləyirik ki, biz şəhid anaları. Ona görə ki, bizim balalarımız 30 illik Azərbaycan xalqının ləkəsini alnından götürür. Fəxr eləyirik ki, elə bir evlat böyütmüşük. Bir də Azərbaycan xalqına müharibə olmasın. Heç bir ananın balası, ana balası arasından ah çəkib fəryad eləməsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sizə öz minnətdarlığımızı bildiririk ki, siz də belə tədbirdə bizi dəvət eləmişsiniz. Çox sağ olun. Allah sizlərdən razı olsun ki. Mikrofonu gözə namı şəhidin adını çəksin də. Hansı şəhidin anası deyil? Mən Allah verdiyi Rövşənin anasıyam. Mən Məmmədov Ceyhunun anası. Allah bütün şəhidlərə rəhmət eləsin. Yerlər cənnət məkan olsun. Analara, atalara səbir versin. Allah ordumuzu qorusun. Allah saldatlarımızı qorusun. Zabitlərimizi qorusun. Qazilərimizə can sağlığı versin. Bayram Xəzərin anası. Allah şəhidlərimizə rəhmət eləsin hamısına. Onlar bizim qəhrəmanlarımızdır. Xalqının qəhrəmanı. Bir də müharibə olmasın.
Ağlayıb məhəbbətin anası. Allah bütün şəhidlərimizə rəhm etsin. Yerər cənnət. Mən də Quliyev Nurlanın anasıyam. Hər kəsi salamlayıram. Xoş gəlmişik hamımız bura. Bu günləri bizim qarşıdan Zəfər bayramımız gəlir. O bizim ən gözəl qələbə günümüzdür. Qələbə bayramımızdır. Hamımız şad olmalıyıq. Balalarımıza görə, şəhidlərimizə görə, qazilərimizə görə biz şad olmalıyıq ki, bizim Azərbaycan torpağı, Qarabağ torpağı düşmanlardan azad olundu. Allah o əskərlərimizi, o səngərdəki əskərlərimizi qorusun. Allah qazilərimizə kömək olsun. Allah prezidentimizi qorusun. Onun xanımını qorusun. Vallahi Allah köməyiniz olsun. Allah bu şəhidlərə də rəhmət eləsin. Şəhidin köhnəsi təzəsi yoxdur. Hamısı şəhiddir bizim üçün. Allah onların ruhlarını şad eləsin. Atalarına, analarına səbir versin. Allah sizin də köməyiniz olsun ki, bu günləri burada bu qələbəni hamıya yaşadırsınız. Çox sağ olun. Sizlər sağ olun. Mən də İskəndər Dərdin anasıyam. Ən körpə şəhidin anasıyam. Allah bütün şəhidlərə nəymət eləsin. Qazın önümüzə can sağlığı versin. Analara səbir versin. Mən də Vüsalın anasıyam. Allah şəhidlərimizə rəhmət eləsin. Ata-analara da səbir, dözüm versin. Mən də Əsəd oğlu Muradın anasıyam. Qəhrəman analar, analarıq biz. Ona görə ki, bizim övladlarımız qəhrəmanlıq göstərdi. Zəfər çaldılar. Öz qanlarla, canlarla torpaqlarımızı aldılar. Üzümüzü ağ elədilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən Tapturov Azadın anası. Allah şəhidlərimizə rəhmət eləsin. Analara səbir versin. Mən Qarayev Hüsusun anasıyam. Hüsus xüsusi təyinatlı idi. Şəhidlərin hamısına Hüsusun anası qurban. Allah hərbiçilərimizi, əskərlərimizi qorusun. Vətəni qoruyan olanlar sağ olsun. Prezidentimiz sağ olsun. Allah tədbir iştirakçıların köməyi olsun. Çox sağ olun. İxtiyar qardaş da sağ olsun. Həmişə şəhid ailəsinin yanında oldu. Mən Rəhimova Zülfiyə, Rəhimli Ömərin anasıyam. Bugün candan şirin nə var ki? Bugün bizim evlatlarımız öz canlarını verdilər. Xalqımız bugün azad, firavan yaşayırsa, Ömərlərin, şəhidlərimizin sayəsindədir. Çox sağ olun ki, belə tədbirlər eləyirsiniz. Gələcək nəslə öz şəhidlərimizi unutdurmursunuz. Allah şəhidlərimizə rəhmət eləsin. Mən Şükürov Hüsalın, şəhid Şükürov Hüsalın atasıyam. Biraz önə geçsək əgər, biz 90-cı ildən bu günə qədər şəhid verə-verə gəlmişik. Yəni bu 90-cı ildən başlayıb 92, 94, 16-cı il və sonda 20-ci ildə bizim 44 günlük şəhid balalarımız 30 il işğal altında qalmış torpaqları azad etdilər. Azad etdilər və öz xalqımıza qaytardılar həmən torpağı. Ona görə mən bu cəmi şəhidlərin hamısına Allahdan rəhmət diləyirəm. Onların yeri cənnət olsun. Bu gün də mənə söz verdiyiniz üçün çox sağ olun. Hamıya öz təşəkkürümü bildirirəm. Daha bizim Hindak qəsəbə şəhidi, körpə şəhidimiz Ömərin qardaşı da buradadır. İstərdik ki, o da öz qardaşı haqqında bir-iki kəlmə söz desin. Çox sağ olun. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ailələrinə səbir versin, qazilərimizə şəfa versin inşallah. Allah bir də Azərbaycan Respublikasına müharibə göstərməsin, yeni şəhidlərimiz olmasın. Çox sağ olun.
kanlı şehidi Nurlan'ın, şehit Nurlan'ın yakını da Ramız kardeş burada iştirak edilir, istedik. Gece deyib dahi sərkərdi, bir gün azad yaşamaq, 40 il boyunduruq altında yaşamaqdan yaxşıdır. Bizə bu azadlığı ilk yaşadan 20 yanvar şəhidlərimiz oldu. İndi də 44 günlük vətən savaşında qanı ilə tarix yazanlar. Üçüncü müjdəli xəbərimiz gəldi. Zəngilan, sən azadsan. Oktyabr ayının 20-sində 3 rəngli bayrağımız Zəngilanda dalğalandı. İndi də çıxış üçün sözü verək. İmam Qulbəyli, şəhid Sadıq Kərimovun adını daşıyan məktəbin direktoru təzə, demək olar ki, cavan kadr olan Şövqü müəllimə. Salam deyirəm, bütün şəhid analar qarşısında baş əyirəm. Məhəmməd çəkimdə üzrə çəkib gəlirlər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Bütün əsgərlərimizi, zabitlərimizi qorusun. Bugün bizim burada rahat durmamızı, tədbir təşkil etməyimizi onlara borçluyuq. Vətənin keşiyində, sərhədində durublar. Hər kəsə minnətdarım. Ordumuz real çətinliklərə, soyuq hava şəraitinə baxmayaraq, torpağımızın hər qarşında pusqu quran düşmənin payını verir. Öz dədə-baba yurdumuzun bir qarşını da yağı düşmən torpağı altında qoymarıq deyirikdir. 25 oktyabr, yenə bir sevinçli xəbər gəldi. Müzəffər ordumuz Qubadlını azad etdi. Ali baş komandamız, Qubadlı sən azadsan, sözünü fəxirlə dedi. İndi də bugün burada məktəblərimiz şeirlər hazırlayıblar. İstəyərikdir, onların şeirlərinə quraqsaq. İlk şeir demək üçün sözü verək, Sadıq Kərimovun adını daşıyan məktəbin şagirdi Fidana. Azərbaycan zəfər günü mübarək. İllərlə səbr edib, gözlü bu xalqım. Bilirdi bu həsrət bir gün bitəcək. Qarabağ düşməndən azad edildi. Azərbaycan zəfər günüm mübarək. Bilsin şəhidlər, bilsin qazilər. Tökülən o qanlar olmadı hədər. 44 gündə gəldi böyük zəfər. Qarabağ bizimdir, hamı biləcək. Azərbaycan, zəfər günüm mübarək. Allahdan bizə bu zəfəri yaşadan şəhidlərimizə rəhmət, onların ailələrinə səbir diləyirəm. Allah qazi qardaşlarımıza şəfa versin. Başda cənab İlham Əliyev olmaqla Azərbaycan ordusunun sayəsində deyə bilirik ki, Qarabağ Azərbaycandır. Artıq sanlı günlər qalırdı zəfərimizə. Mənə bir dövlət göstər. 30 illik həsrətə 44 gündə sonra qurban verər. Mənə bir oğul göstər. Ölərəm, torpağımın bir qarşını düşmənə vermərəm deyə. Mənə bir güc göstər. Qolu qılçı torpağımızda şəhiddir. Özü isə canlı şahiddir. Mənə bir övlad göstər. Mən atamla fəxr edirəm. Mən də böyüyəndə atam kimi bir qəhrəman olacağım deyir. Mən bunu ancaq Azərbaycan xalqında gördüm. İndi də şeir demək üçün sözü verək məktəbli, Hindan məktəbçisi, şəhid Xanoğlan Həsanovun adını daşıyan məktəbli Zeynazadə Röyüya. Bilər üçün can vermək də dedi azdı. Həyatıyla ölümlərə məzar qazdı. Öz adından tarixlərə zəfər yazdı. Tarixlərdə əbədilik qaldı şəhidə. Amanından günəş doğdu, sübh boyandı. Bayrağının rəngi ilə göy boyandı. Qayaların sırasında bir dayandı. Tarixlərdə əbədilik qaldı şəhidə. Cavab verdi həqiqətin gür səsinə. Səngəlləri bəh-bəh sıxdı sinəsinə. Ucalaraq ədəbiyyat zirvəsinə. Torpaq ilə rahat nəfəs aldı şəhid. Azadlığa göz açıldı qan yerindən. Yurd göyərdi, vətən bitdi can yerindən. Bir danışdı ulduzlarla dan yerindən. Üfüqlərlə bir xəyala daldı şəhid. Ruha gəzdi yenə düzü dağı daşı. Çıxdı yenə əsarətə, zülmə qarşı. Qalib gəlib ön cərgədə addım başı. Hər gün yeni bir qələbə çaldı şəhid.
ile ebedilik kaldı şehit. Torpaq ile rahat nefes aldı şehit. Allah bütün şehitlerimize rahmet eylesin. Muharibə. Bu sözü kitap ve jurnallardan okumuş. Hərbi filmlerde görmüştük. Nenelerimizden eşitmiştik. 1988-ci ilin fevralında ermeni separatçıları kanlı ellerini torpaqlarımıza uzattı. Ve onlar dinç insanları öz dedə ve baba yurtlarından çıxartdılar, kaçqın ettiler. İndi de şehir demek için sözü vererek Abbasov Gülay'a, Hindax şahit, şahit Xanoğlan Xəsənovun adını taşıyan məktəbin şagirdi. Koparmayın şehit adlı yaramı, düşmənler duymasın bu feryadımı. Bilmirəm, sevinim ya qoyun mu, adın tarixlərə yazdı şehitler, hakkın dərcana qalxdı şehit. Şehitlerimize rahmet dileyip, atalarına, analarına sabır dileyip, onların başı daimi dik olmalı. Çünkü onların ile kahraman evlatları olur. Allah devletimizi korusun, Allah milletimizi, Allah saldat, bizim keşiğimizi bu dakika çeken sabitlerimizi ve askerlerimizi korusun. Yararak püskünü mehvetti şehitler. Torpaq
qüvvətindən çoxu qocaldı, düşməni məhv edib Qarabağa aldı. Şəhidlik zirvəsinə onları caldı, ucaldı zirvəyə git şəhidlər. 20-ci ilin iyun ayı, Azərbaycanın generalı Polat Həşimovun və digər dövlət səlahiyyətli şəxslərin cəfə xəttində ölümü xalqımızı sarsıtdı. Bu xalqı, bir xalqın generalının ölümü, onun ən böyük zərbəsidir. O günlərdən ordumuzun sırasına yüzlərlə könüllülər yazılmağa başladı. İndi də şeir demək üçün sözü verək Zeynazadə Leyləyə. Şəkilini verdim. Qələmi var əlimdə, hikmət dolu kəlamları dilimdə. Yerlər qədər, göylər qədər uluyam mən, Azərbaycan eliyəm mən. Bu dünyaya yanmaq üçün gələnəm, son tükəmi dostum ilə bölənəm. Qəhrəman tək vətən yolda ölənəm, doğru sözün dizil qarı uluyam mən, Azərbaycan eliyəm mən. Qədimlərdə əfsanəli, nağıllı, tarixlərdə min qəhrəman oğullu. Yeri gəlsə Dədə Qorqud tək ağıllı, yeri gəlsə Koroğlu tək dəliyəm mən, Azərbaycan eliyəm mən. Allah bütün şəhidlərimizə rəhmət eləsin. 27 sentyabrda igidlərimiz elə bir ruh yüksəkliyi ilə savaşa qatıldılar ki, vətən yolunda ölərik. Bir qarşını düşmənə vermərik, qısasımızı alarıq. Biz yağlarımızın əlində bir igidimizi qoymarıq. Öz əskər yoldaşlarımız yaralansa onu atmarıq. Çünki biz öz qanımız bahasına tarix yazacaq. Çıxış üçün sözü verək. Burada mən indi görürəm İmam Qulbəyli kənd qazisi Qasım qardaşa. Söz verdiyinizə görə. Mən bugün bura toplaşan hər bir insana xoş gəlmisən deyirəm. Allah canlarını sağ eləsin, əziz çək gəliblər. Allah bütün şəhidlərə rəhmət eləsin, ordumuzu qorusun. Həqiqətən də Qarabağ Azərbaycandır. Belədir. Çox sağ ol. 8 noyabr. Tarix durduqca yaşayacaq bugün. Ali Baş Komandan İlham Əliyev kövrək və titrək səslə. Şa sən azadsan, şa sən bizimsən. Şa sən əsarətdən xilas oldun, əsil sahiblərin sənin yolunu gözləyir sözünü dedi. İndi də mahnı Xudayar təsnifi, Kərimova xəyalı və Hacıyevə fidan. Dumanlı dağların başında durdum, dumandan özümə bir xeymə vurdum. Keçi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çəmən yaxşıdır, İnsancın lanəzar vətən yaxşıdır. Şair sorma vətən mənə yaxşıdır. Adı gəlcək könlüm dastana döndü, dastana döndü. Şair sorma vətən mənə yaxşıdır. Adı gəlcək könlüm dastana döndü, dastana döndü. Könüllər cəzb edən bu xoş mənzərə şövqümü artırdı şeydə gəzənə. Könüllər cəzb edən bu xoş mənzərə şövqümü artırdı şeylə nəzərə. Çatdıqca vətənim elim nəzərə, təbiyyətdə mənə heyran göründü, heyran göründü. Çatdıqca vətənim elim nəzərə, təbiyyətdə mənə heyran göründü, heyran göründü. Xəzər dənizi tək hiç kimlə coşdum, hülyalar içində sanki bir quşdum. Xəzər dənizi tək hiç kimlə coşdum, hülyalar içində sanki bir quşdum. Vətən arzusuyla nəhmələr qoşdum, tufanlar qarşımda dastana döndü, dastana döndü. Vətən arzusuyla nəhmələr qoşdum, tufanlar qarşımda.
başında dastana döndü, dastana döndü. Allah bütün şehitlerimize rahmet eylesin. Anası başta olmalı, bütün şehit anaların karşısında bellerine. Hacının həsrətine 3000 şehit verdik. 3000 qara yaylıqlı ana, minlərlə yaralı qazi. Azad etdiyi torpağı öz gözlərim qoyub gözüyle görməyən igid, oğullar. Ata deyib fəryad edən uşaqlar, qara yaylıqlı cavan gəlinlər. Evi eşiği dağılanlar oldu. İndi de şehir demek için sözü vererek Əliyevə Nəzrin balamıza. Oğul bilmez yurdum yoldan öteni, vətənimdir qəhrəmanlar vətəni. Ey şanlı əskərim, səfər vaxtıdır, döyüşə hazır ol, zəfər vaxtıdır. Meydanda vuruşan əllərindən, girdiyi döyüşdə göstərər hünər. Ana vətən evladına güven, ey şanlı əskərim, səfər vaxtıdır, döyüşə hazır ol, zəfər vaxtıdır. Allah bütün şəhidlərimizə rəhmət etsin. Aylar illəri, illər əsrləri əvəz edəcək. 1990-cı ildən bəri Qarabağ uğrunda şəhid olan igidlərimiz unudulmayacaq. İndi də şehir demək üçün sözü verək Hindar Xanoğlan Həsənovun adına məktəbin şagirdi Ülvi balamıza. Hilallı ulduzlu şanlı bayrağım, kölgəsi qovuşdu vətən başına. Artık ağlamağın səbəbi sevinç, xoşbəxtlik qarışdı gözün yaşına. Tutub Füzuli'dən zəfər bayrağın, muğamın ocağı Şuşaya qədər. Sancıb bəzəyərək vətən torpağın, çaldı haqq uğruna şərəfli zəfər. Türkün ayaq izindəyən torpağa, qarışsın şəhidinin qanı vətəndir. Üçrəkli bayrağın kölgəsi dəyər, yurdun hər qarışı yanı vətəndir. Vətən nə olunan nə satılmaz, biz bizim olana olmuşuq geri. Ordunun savaşı haqqın zəfəri, qələbən mübarək yurdun əskəri. Qələbən mübarək yurdun əskəri. Şəhidlər ölməz, vətən bölünməz. Onları ilə yazan igid oğullarımız, biz bir öləcəyik, min diriləcəyik dedilər. İntiqamla yanır qanımız, vətən torpağına axdı qanımız. Boy vətənimizin üzü gülsün, torpaqlarımızın hər qarşında bayrağımız dalğalansın dedi. Və hücuma keçdilər. Bugün bizim burada Qıraq kənddən də mədəniyyət işçilərimiz gəlib. Kəhrizli kənd mədəniyyət işçisi Mehbarə müəllimə və o özü ilə bir dənə şagird gətirib şeir deməyə. Mehbarə müəllimə, gəlin siz öz sözünüzü deyin, sonra da sizin ilə gətirdiniz şagird öz şeirini söyləsin. Söz verdiyiniz üçün şəhid anaları, sizin qarşınızda Xalq Yaradıcılığı İvadından, Kəhrizli Xalq Yaradıcılığı İvadından, Cəlil Məmməd Qurcayət adına, Həmdəm xanım muzeyi çiləri adından qarşınızda baş əyirik. Sizin övlətləriniz ölmüyür, sizin övlətləriniz cənnətdədir, daim onlar yaşayırlar. Onlar heç vaxt bizim qəlbimizdən silinə bilməz. Biz daimi onları qəlbimizdə xatırlayır. Ömrümüz boyunca onları anacağıq. Hər birinizin qarşında baş əyirik. Hörmətli tədbir iştirakçıları, bəli, 2020-ci il 27 sentyabrdan başlayaraq xalqımız Müzəffər ordusu ilə birlikdə Ali Başkomandanımız İlham Əliyev cənabları 2-ci Qarabağ müharibəsinə start verdi. Həmin gündən milli ordumuz, müzəffər, güclü ordumuz Qarabağ uğrunda döyüşlərə atıldı. Bir qarış torpaq üçün mənfur iyrək torpaqları altında qalmış, tapsaqları altında qalmış torpaqları azad etmək üçün canlarından keçdilər. Sizə rəhmət eyləsin. Çox sağ ol, Gülsarı. Dayım ucalasan savaş günündə, əsgər silahı ilə səni tən görüm. Yalnız zəfər çalmış şəhid önündə, səni alqış üçün əylən görüm. Gör nələr sığdırdım bir nakam ömrə, hər kəsin yadında şən qala bildin. Güllələr susduran gülüşünlə sən, hər kəsin könlündə kök sala bildin. Nur üzlü şəhidim, rahat uyuyar. Vətənin azaddır, torpağın azad. Qanınla
saya gelip sayılmaz. Tarihine ad yazıblar silinmez. Oğlum kızın kimselere eğilmez. Azerbaycan benim ana vətənim. Kimi general itirme. Öz generalını canından artık seven Cebrail ve onlarla minler kimi şehit oğullar. Vətənini, elini, obasını bir daha yağıt düşmən tapdağı altında qoymayıq deyərək öz canlarını şəhid verdilər. Vətənim, elim, obam, bir daha şəhid deyib ağlama. Xalqımız bir daha bu acını yaşamasın. İndi də şeir demək üçün sözü verək Hacıcadə Fidana, şəhidlər şeiri. Ufaq mənimdir deyib, üstündə vüqarla gezdi şəhidlər. Əyninə qanından bir köynək geyib, düşmənin yolunu kəsdi şəhidlər. Təki vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana qara. Cavab vermək üçün o az bunlara, hər bir çətinliyə dözdü şəhidlər. Arzusu göylərə, yerə sığmayan, arağa sığmayan, kürə sığmayan, nağla, dastana, şeyrə sığmayan, ən ali, müqəddəs sözdü şəhidlər. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Demək üçün sözü verək Zeynalova, Ayşə və Seyidə. Zəfər çalıb dönəcək. Mən əsgər gedirəm, ana. Zəfər çalıb dönəcəyəm. Düşmənlərin ürəyinə qorxu salıb dönəcəyəm. Sən həmşə gülə-gülə ordumuza uğur dilə. Düşmən daşlar olsa belə zəfər çalıb dönəcəyəm. Vay danəsin qorxar yalı, sinəsinə çəkim dalı. Cənnət misal Qarabağı ondan alıb dönəcəyəm. Bir arzum var bu dünyada, layiq olum mən bu ada. Bir qəhrəman qaziya da, şəhid olub dönəcəyəm. Allah bütün şəhidlərinizə rəhmət eləsin. Deyirəm, balam deyib ağlamayın. O milletin balasıdır. Öz qanlarıyla tarix yazan baladılar. Onlar yüksəklərdə dalğalandı Azərbaycanın sürekli bayrağını. Öz qanlarıyla tarix yazdılar. İndi də tədbirimizin sonunu şair İxtiyar Dönməzin süt əynatlara yazdığı və Məhbubə Əliyevanın bəstələdiyi Göydəki göy qurşağı, yerdə vətən torpağı, yaşadacaqdır bizi Azərbaycan bayrağı. Bayrağın üç rəngi var, rənglərin ahəngi var. Milliliyi bildirən ay ulduz çələngi var. Çələngimin şöləsi, xalqımın birlik səsi, əbədidir, sönməzdir Azərbaycan kəlməsi. Çoroğlu da can deyər, can Azərbaycan deyər, candan əziz bayrağa. Öz canın qurban verər. Allah demək olar ki, danışmışsan. O İmam Qulbəli, onu bir dəqiqə götürür. Müharibə iştirakçısı olub. İrəldir, qardaş, irəldir. İrəldir. Mən demişdim, dedi danışmayacağım. Təsir gələm. Bu bizim müharibə iştirakçısı olub. Allah bütün şəhidlərimizə rəhmət İxtiyar Dönməzin Rövşənə, şəhid Rövşənə yazdığı şeir burada səsləndirirsin. Şeiri səsləndirir Könül bacımız. Arzuya çatmayan şəhid Rövşənə, atan dözmür, yaman qəlbi sızlayır. Arzuya çatmayan şəhid Rövşənə, qismətin deyilmiş övladın olsun, boynuna atılıb saçını yolsun, atanın sevincdən gözləri dolsun, arzuya çatmayan şəhid Rövşən. Səndən sonra rəhbər danışıb dinmir, bacın çox ağlayır, heç üzü gülmür, qalmayıb nişanən, qəlbi sevinmir, arzuya çatmayan şəhid Rövşən. Anan səndən xəbər almayan zaman bir dua elədi çox ağır yaman,
Allah, Allah, oğlum əsir düşməsin, ama arzuya çatmayan şəhid rövşəyim. Ana arzu etdi, sən əsir olma, düşmənin əlində saralıb solma, şəhid ol sən, ama məzarsız qalma, arzuya çatmayan şəhid rövşəyim. Bunu bilən şair necə yazmasın? Qeyrətli anaya qurban olmasın? Güleyşə anaya oğul olmasın? Arzuya çatmayan şəhid rövşəni. Arzuya çatmayan şəhid rövşəni. Ruhun qarşısında baş əyirəm şəhid rövşən qardaşım. Allah bütün şəhidlərimizə rəhmət eyləsin. Sənə də çox dərin minnətdarlığımı bildirirəm ixtiyar qardaş. Çox sağ olun, çox sağ olun şəhid ailələrinin hər zaman unutmursunuz. Şəhidlərimizi alırsınız. Çox sağ olun, minnətdarım ixtiyar mənim. Təşəkkür edirəm. Biz mən nə qədər danışsaq da, onu gözləri ilə görən onun haqqında daha ətraflı məlumat verə bilər. İndi də burada İmam Qulubəyli Kənd Klubunun mədəri təşkilatçısı Yusif Nicat 44 günlük vətən müharibəsinin iştirakçısıdır. Bir iki kəlmə ondan da öz sözlərini eşitmək istərdim. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların ruhları qarşısında baş əyirəm və şəhid analarına səslənmək istəyirəm. Şəhidlər ölmür. Onlar Allah qatında ruzi yeyirlər. Allah şəhidlərimizi İmam Hüseynlə məşhur eləsin inşallah. Güleyşə anamızın bir dənə də arzusu var, bir dənə də şeir səsləndirilsin. Keyifli gəlir o axan qanlara, dünyadan keçər zaman qanlara. Qəlbim şəhidlər evində olsun, təsəlli şuarımız vətəndə olsun. Məkanımız cənnət olsun şəhidlər, məkanımız cənnət. Bu dərdə dözməyib ürəyim daha, Allahım ahımı yazma günaha. Bu həyat mənim üçün gəldi çox daha. Öləydim bu dərdi görməzdim oğlum. Ömrünün ən gözəl bu göz dağında, açmamış güllərim soldu bağında. Yaşadım ən acı Allah dağında, kaş sənin dərdini çəkməzdim oğlum. Ürəyim dərdindən olub bu xəstə, qalmışam sanki bir bağlı qəfəsdə. Gəlirəm çarəsiz məzarın üstə, mən belə ayrılıq bilməzdim oğlum. O gündən bir dəfə gülmədi kızım, axı bu dərtlərə mən necə dözüm? Kəş sənin yerinə öləydim özüm. Mən səni torpağa verməzdim Rövşən. Mən səni torpağa verməzdim Rövşən. Mən səni torpağa verməzdim oğlum. Verməzdim oğlum. Təşəkkürümüzü bildiririk. İlk əvvələ bu tədbiri təşkilatçılarına təşəkkürümü bildirirəm. Gülsarə müəllimə çox sağ ol, var ol deyirəm. Və kənd cəmaatına mən çox sağ ol, var ol deyirəm. İlk əvvələ çox sağ ol deyirəm ki, kəndin qəhrəmanlarını belə bir gözəl bir abidə ilə tanıtdırırlar gələcək nəsillə. Təşəkkürümüzü edirik. Və bu tədbir keçirilməsində dəstək olan İmanqulbəli kənd icra nümayəndəsi başda olmaqla mən bütün kollektivlərinə çox sağ ol deyirəm, eləcə də klubun istilərinə. Və bu günləri bu tədbirdə gəlib şərəf verən analara, atalara çox sağ olun, var olun deyirəm. Qarşınızda baş əyirəm, hər birinizin övladı bir qəhrəmandır. Vətən uğrunda canını verən, silaha sarılıb döyüşən,
qazi olan, döyüş iştirakçı olan hər bir igidimiz, oğlumuz qəhrəmandır. Və o qəhrəmanlar da böyüdən siz analar, siz atalarsınız. Mənim bir arzum var ki, Azərbaycanın bütün kəndlərində, bütün qəsəbələrində, bütün şəhərlərində, bütün kənd qəsəbə şəhidlərinin abidələri qurulsun, şəhidlərimiz unudulmasın. Əgər biz, Allah haqqı deyirəm, biz bizdən öncə şəhid olan şəhidlərimizi unutsaq, bizim balalarımız şəhid olacaq. Yenə şəhid olacaq. Və onlar da indiki şəhidləri unudacaqlar. Ona görə də hər bir kənddə, hər bir qəsəbədə, hər bir parklarda belə bir abidələrin qurulmasını arzumdur. İnşallah, çox vaxt almaq istəmirəm. Bizim bir qəhrəman şəhidimizin doğum günündür. Analar orada da iştirak edəcəklər. Və könüllü mənimlə bərabər bu yolda 20-yə yaxın qardaşlarımız, bacılarımız var ki, iştirak edirlər. Könüllü, belə deyək, əziyyət çəkirlər. Mən onların hər birisinə çox sağ ol, var ol deyirəm. Və sizlərdən də xahişim budur. Hər kəs öz kəndində, öz məktəbində, şəhid tədbirlərində şiir deyən uşaqların hər birisinin adım, familiyasını çox xahiş edirəm. Mənə versinlər ki, mən də onların Gənclər və İdman Nazirliyi tərəfindən təltif olunmasını təşkil edim. Allah razı olsun, Allah köməkiniz olsun. Bir daha sizlərə təşəkkürümüzü bildiririk və səs rejissorumuz Səyyafa da çox sağ ol deyirik və tədbirimizi bağlı elan edirik. Çox sağ olun, şəhid anaları. Allah rəhmət eləsin. Allah köməyiniz olsun ki, tədbirdən sonra belə ehsana süfrəsi hazırlamışsınız. Allah razı olsun. Allah sizlərdən də razı olsun. İxtiyar müəllim. Əziyyət çəkmək istəyirəm. Tarih müəllim məni dəvət eləmişdir. Mən hamıda sənə göstərim. Yəni, and olsun Allahın izzəti cəlaldı. Evdə oturub öyle internetə baxırdı. Şundan çıxır. Bacım çölə çıxdı. Burada yaxında olur. Təmiz. İçinə. Çöldə səsdə xəbər yox. Bilmədən. Timin çaldı. Bu iki saatlər ay bədava. Gəl, buralar təşkilatçılıqdır yerdir. Elə sözlə danışardı. Belə bir yerdə elə siz öz sözünüzü dediniz. Allah köməyiniz olsun. Mən Rövşən qardaşa zəng elədim ki, bilmirəm bura buranı oxudu oxumadı o sözlə. Gəlmişdim. Hə, Rövşən dedim ki, nə sən də orada ol, ola bilər ki, də buranıza da oxumaq, ola bilər ehtimalı çeşidir. Allah köməyiniz olsun. Nəysə, Allah qəbul etsin. Amin. Allah təala qədirlə xalqımıza var eləsin. Amin. İcra onun mədəd, xalq mədəm, çox sağ olun. Çox sağ olun. Allah sağ olun. Üzür istəyirəm. Bütün valideynlərə gəlirik, başlarına veririk. Hamımızın adımızdan veririk. Allah hamısına rəhmət eləsin. Qalan qazilərimizə Allah dağla var eləsin. Allah ordumuzu qorusun. Ağabeylərimizi qorusun. Bir haşiyə çıxın. Biz 92-ci ildəki zamanda qaldıq. Amma o vaxtda bizim öndərimiz olmadı. Biz taleyinə ümidlər almışdıq. Onda yaxşı yaşayır, yaxşı yadımızdadır bizim qarşımızda. Amma həmin qalır ki, biz Şuşaya Zəfər bayrağının dağlara dırmaşa-dırmaşa sarsdıq. Allah dağla ordumuzu var eləsin. Ta Adəmdən bu yana, Adəmdən bu yana insanın və bütün canlıların yurdun qorumağa haqqı var. Yani. Bütün həşəratların belə. Qarışqanın əgər yuvasına ayrı bir qəbilə qarışqa gərəkdirərsə, orada onu sadə öldürərlər. Heyvanat da belə, insan da belədir. Hansımızın hüququn taftalasa ayrı bir belə, hansı ayrı bir taftalasa. Hayətimizə qasqın təcavüz eləsələr, evimizə təcavüz eləsələr,
Türklerdir ki insanın bu inistikdir. İnsanın fitrətindədir. Ona itiraz eləməlidir. Bizim de 30 il haqqımızı tapdadılar, haqqımızı yedilər. Hər bir şeyimizə əl qoydular demək olar ki. Allaha sonsuz şükürlər olsun. Şükürlər olsun ki, biz bunu bərpa edik. Evet. Qalqımızın, ordumuzun, prezidentimizin səyi ilə, qazilərimizin tökülən qanı ilə, şəhidlərimizin tökülən qanı ilə, qazilərimizin fəaliyyəti ilə. Bu günləri siz yaxşı bir söz dediniz, deməlim ki, uşaqları. Biz yaşımızı yaşamışıq, getmişik. Evet. Məsələn deyirəm, valla səfərbərlik, heç bizi kimsin aparmadılar. Gənçləri vətənpərvər böyütməli alınır. Gənclər, gənclər. Biraz da təşkilatçılığında xalq məlim. Biz Allah qoysa üçünləyim illərdə, illərdə bunun bizdə təşkilatçılıq yaxşı olmalıdır.